Axırıncı dəfə 7 dəfə mən 102-yə zəng elədim karantin vaxtında. Bizim sahə rəisi heç bir reaksiya vermədi. Deməli 15 gün keçəndən sonra həmin Orxan mənə zəng elədi. Təhqiryana əmr formasında pis söyüşlərlə mənə zəng elədi. Məni ora dəvət eləmək istəyirdi. Mən də 100% ümid varam ki, məni o evə çağırmağı bir məqsədi var idi ki, məni evə çağırıb, oğlumla ərbir olub, mənə bir böhtan açsınlar. Bakı şəhəri Binəqədi qəsəbə sakini Cəbrayılov İldar, 43-cü polis bölməsinin sahə müvəkkili Orxan adlı polis əməkdaşından şikayətçidir. Şikayətçi dəfələrlə oğlu tərəfindən döyülsə də, sahə müvəkkilinin hadisəni düzgün qiymətləndirməyib, tədbir görməməkdə ittiham edir. Səbəb kimi də onu göstərir ki, sonuncu dəfə oğlu ilə mübahisə edəndə, oğlu sahə müvəkkilinə pul verib, məsələni öf bastır etdiyini deyib. Hadisə ilə bağlı şikayətçinin özündən ətraflı eşidək. Oğlum mənə mötəzə içərisində, oğlum, yəni mən belə oğlu ki, tanımıram, tanımaq istəmirəm. Bəli, mənə başladı əl qaldırmağa, mən də onu vura bilmirəm, ona görə ki, mən onu demək olar ki, 6-7 yaşından İki kız bir oğlan anasız getmişim. Bu döyürməkdən qabaq həmin Eminə, yəni ki, döndaq arası oğlum, ona cinayət işi açıldı, sonra çevrildi inzibatı xatalara. İndi artıq 3 ildən artıqdır ki, 43-cü bölmənin Orxan adında sahə inspektoru dəfələrlə mən evdə hətta onun həyat yoldaşı da evinə kömək edərək mənə 1-2-3 dəfə təpik də atıb, nalayıq sözlər də deyib. Orxan neçə dəfələrlə Eminin dediyinə görə məni çağırır, məndən izahat alır. Mənim izahatımla Eminə hədə qorxu gələrək ondan pulu alıb, məni deməli, taksirkar formada çıxardıb, heç bir əlaç qılırmadı. Axırıncı dəfə, 7 dəfə mən 102-yə zəng elədim karantin vaxtında. Deməli, bizim sahə rəisi heç bir reaksiya vermədi. Onu da qeyd edək ki, şikayətçi sahə müvəkkili Orxanın onu təhqir etdiyi səs yazılarını kanalımıza təqdim edib. Səs yazısını sizə təqdim edirik. Mənə ağzımı açma, sən məni ilə Əmirdən danışma. Mən sənə izahat verməyəcəm. Sən 100 ildir mənim şəxsizliyimdə pul alıb qoysan cibimə, mənim izahatımı atırsan müqəddəs ailə yerinə. Mən sənə izahat verəcəm, bilirsən harada? Eşidirsən məni? Allah qorusa bir iki günə görərsən. Yaxşı? 100 qramlıq arağıtı şirə dönməyib, başa düşdüm. Mənə bax, alkohol içsənsən, 100 qram içən də sənsən. Maraq şişmə, heç bir şişmə. Sən araq içmirsən, bəlkə narkoz keçirsən, mən nə bilim, mən səni güzmürəm axı. Sən mənə güzürsən. Sən bir dənə ki, sən bu evə gəlirsən öz evinə. Ama sənə nə var? Yoxa sənə nə var? Mən nə bilməmiş, bir sənin başın ağrıyır. Nə? Mənim başım ağrıyır. Gəl də mənə xox gəlsən. Yaz, nə istəyirsən? Mənim başım ağrasa da, sənin başı yerin ağrıyır. Onu mən sənə söz verirəm. Sənin nəslindir. Yaxşı. Ay, dədə bax, qoy indi deyirsən, sənin bütün səsin yazılır. Mən də açıq deyim, yəni mən nə Emindən, nə də o Orxandan qorxmur. Burası vicdanımı istəmirəm, şey edeyim ki, şərə, elə şərə atarlar ki, mən qiyabır olaram. Orxan bundan da qabaq mən şikayət edəndə məni çağırıb, hədə qorxu gəlirdi, səni gürləliyərəm burada, əlbəttə bir pısaq qoyaram, ya silah qoyaram, səni bedbaxt edəyərəm. Yəni ki, o mənə dəfələrlə məni təhqir edib, amma bu axırıncı mənim səs yazım. Hansı ki, o açıq aydın mənim nəslim varmı, yoxmı, hamısını pis söhüşlərdə söhüb və təhqir edib. Orxan söhüb, o söhüşlər də mənim telefonumda burada yazıda var. Demək olar ki, mən bunları artıq dözməyib,
Daxili İşlər Nazirliyinə yazdım. Həmin Orxanı, bu da ne bileyim, Orxanın da mən eşitdiyimə görə arxası var. Özü də mənə deyib ki, get kimə istən şikayət elə. O səs yazısı da var. Onun arxasında yəni adam durub. Sonra mənə çatdı ki, onu Sərəncama göndəriblər. Sərəncam da o deməkdi. Hələ bir qalır bir yanda, sonra da onu başqa bir rayona göndərirlər. Bir dovşan sözünə görə, hansısa bir polis işçisini işdən çıxarılıbsa, mən belə hesab edirəm ki, əgər belə bir qanun olsaydı, bu söhüşlərə görə Orxanı hələ kabinetində çağırıb, orada da görülə bilərdilər.